Salam, hər vaxtınız xeyir, mənim əziz kanalımın izləyiciləri. Bugün sizə göstərəcəyim tətbiq Play Store-də yükləyəcəksiniz. Bu tətbiq Azərbaycana da gəldi. Bunu ola bilər ki, məlumatları olanlar olsun, olmayanlar olsun. Bu da gördüyünüz kimi yazmışam. Chat GPT. Bunu yazırsınız. Buradan aşağı düşürsünüz. Burada... aşağı düşürsünüz, gəlirsiniz. Burada bu uygulamanı indirirsiniz. Chat GPT Quick Sting. Mən hal-hazırda yazmışam. Və açın düyməsini basıram. Burada əziz yoldaşlar, dediyim kimi qeyddən keçmək lazımdır. Mən keçmişəm. Burada sadədir. Yəni hər birinizin biləcəyi qədərdir. Yəni çətin bir şey yoxdur. Və girirsiniz. Buradan qmailinizi yazırsınız. Qmailinizi yazdıqdan sonra mən də hal-hazırda gördüyünüz kimi indi açıram bir dəqiqə. Gəlirik və burada start chat sözünün üstündə vururuq. Vurduqdan sonra gördüyünüz kimi biraz uzun uygulamadır, uzun aparır. Ona göre de qeydiyyat ola bilər ki uzun olsun. Deməli bu uygulama nədir? Yəni Google axtarış motoru kimi bu da yəni istədiyiniz bir şeyi axtara bilərsiniz burada. Ağlınıza gələcək bir şey. Yəni buradan YouTube'dan necə pul qazanmaq, YouTube'dan videoları necə yükləmək, təbiət haqqında, yəni ağlınızdan gedəcək istədiyiniz bir şeyi, bilmədiyiniz bir şeyi buradan sorursunuz. Tükürlər demişkən, bu proqram sizə onun haqqında məlumat verir. Mən əsas olaraq maraqlandığım odur ki, YouTube'dan pul qazanmaq, məsələn, bu mənim üçün maraqlıdır. Ona görə yazıram ki, YouTube pul qazanmaq. Yəni YouTube-da necə pul qazanmaq olar? İndi isə görək bu proqram bizim soruşduğumuz mətnlə bağlı bizə nə cavab verdi. Axtarış veririk və gözləyirik. Gördüyünüz kimi çox gözəl bir platformadır. Yəni hər birinizə bilirəm ki lazım olacaq bir platformadır. Baxın, mən yazdım ki YouTube pul qazanma. Proqram mənə bu haqda məlumat verir. Yazır ki, YouTube platforması internet kullanıcılarının videoları yükləyib paylaşa biləcəkləri və bu videoları izləyə biləcəkləri bir çox videolarda paylaşım platformasıdır. Sonra yazır ki, yəni YouTube ortalıq proqramı, yəni bax gördüyünüz kimi oxuya bilmirəm hal-hazırda. Bax gördüyünüz kimi mənə bu haqda məlumat verir. Yəni YouTube-da pul qazanma haqqında mənə məlumat verir. Baxın, gördüyünüz kimi mən yazdım. Yazı ki, dördüncü də YouTube abunələri, YouTube kullanıcıların belirli bir ücret karşısında kanalınıza abunə olmaması sağlar. Abunəliklər, özəl içerik, indirimlər kimi ilk avantajlarla birlikdə gələ bilir. Baxın, YouTube'dan pul qazanma haqqında soruşdum. Bax mənə, görürsünüz necə bir cavab verdi. Çox gözəl bir proqramdır. Sizə deyim ki, yəni bu proqramla bağlı demək istədiyim odur ki, çox gözəl bir uyğulamadır. Və burada baxırıq. Mən silirəm kontenti. Bir dəqiqə. Bu inandırım sizi çox gözəldir. Yəni bunun haqqında hal-hazırda Azərbaycanda pulsuz versiya olaraq çalışır. İnşallah ki bu hələ də pulsuz olaraq çalışacaq. Mən soruşdum YouTube-dan pul qazanmaq. İndi isə məsələn ağlıma gələn istənilən bir şey haqqında məsələn mənə maraqlı olan YouTube-da bildiyiniz kimi mən 1000 abunəni keçmişəm və
4000 ictimai baxış sahədən keçməliyəm ki, mən artıq YouTube-dan pul qazanma bölməsinə keçəm və bu haqda bu ictimai baxış sahəsinə necə yığmaq lazım olduğu haqqında məlumat mən YouTube-dan çox axtarış verdim. Lakin istədiyimi tapa bilmədim. Kimlərdənsə də bunu soruşmaq da istədim, lakin istədiyimi ala bilmədim. İndi isə yazıram ki, məsəl üçün, ictimai baxış, ictimai baxış saatı necə yığmaq olar? Belə bir sual verdim. Baxaq görə bunun haqqında proqram bizə nə söylüyor, nə deyir. Nəyi bizə təklif edir? İctimai baxış saatlarını hızlandırmaq üçün bir qaç yollar vardır. Bax, bizi aydınlaşdırır ki, işlə bazı addımlar. Deyir ki, konu seçimi ilk olaraq hansı konumda ictimai baxış saati düzenləmək istədiyinizə karar verirsəniz gerekir. Yəni, o vaxtda bax, gördüyünüz kimi mənə bir yol, iki yol. Bu haqda mənə məlumat çox gözəl proqramdır. Yəni, videomu axıra qədər izləyin ki, tam bu proqram haqqında sizlərin də məlumatı olsun. Mən inanıram ki, bu videoma baxıb çoxlarınız bunu yükləyəcəksiniz və çalışdığım qədər aşağıda təsvir bölməsində indi bunun mən linkini tapım, onu da qoyacağım ki, sizə yükləmək daha asan olsun. Amma yükləmək üçün çətin bir şey yoxdur. Play Store-a daxil oluruq. Google Chat GPT yazırıq. Mən sizə uyğulamanı göstərdim. Oradan ki, qeyddən keçirik. Çox sadə proqramdan artıq ola istifadə etmiş oluruq. Yəni, proqram haqqında nə məlumat verim? Bax, gördüyünüz kimi mən bir kəlmə yazdım ki, YouTube-da ictimai baxış saatı necə yığılır? Proqram mənə bu haqda məlumat verdi. Tək deyəcəksiniz ki, bax, gördüyünüz ictimai baxış saatı. Deyəcəksiniz ki, tək bu haqda yox. İstənilən bir şey. Məsəl üçün yazaq. Azərbaycanın tarixi. İndi ola bilər ki, bu çox gələcək. Baxaq. Görək proqram bizə nə deyir. Azərbaycan tarixi olduqca zəngin və köhlüdür. Azərbaycan tarixi İpək yolunun önəmli bir parçasıdır və tarix boyunca bir çox mədəniyyətə və saflığı yapmışdır. Azərbaycan ilk yerləşimci 7000-ci yıllarda yəni yazacaq sənə. Bax, gördüyünüz kimi Azərbaycan haqqında istədiyiniz sualı sizə verəcək. Məsələn, başqa bir şey yaza bilərik. Məsələn, VAS 2107 avtomobil nə yazaq? Məsəl üçün avtomobilin karbüratör. Mən üçün maraqlı olduğuna görə yazdım bunu. İndi qoy bu qutarsın. Yəni Azərbaycan tarixi böyükdür qardaşım. Bunu yazıb qutaranda kimi axşam çözəcək. Ona görə mən silirəm. Yəni gördüyünüz kimi qardaşlar, əzizlərim, mənim kanalımın izləyiciləri, yəni istədiyiniz ağlınıza gələcək bir şeydir. Mən bunu yazıram, bilmirəm. Görək faktı nə deyir, nə fikir söyləyir bizə. Mənə maraqlı olan bir şeylər yazdım. VAZ 2107 avtomobil karbüratörü motora sahibdir. Yəni bax, gördüyünüz kimi istədiyiniz bir şey yazırsınız, onun haqqında sizə məlumat verir. Mən inanıram ki, tələbələrim olsun, hansısa iş bakanlığı yapanlar olsun, projeler, biznes, pul kazanmak, internetten biznes kurmak, yani istenilen bir şey, psikolojiya, medeniyet, tabiat, her bir şey var da burada yazırsınız, soruşursunuz, bu size cevap verir. Bu programın esas özelliklerinden biri odur ki, Azerbaycan'da hal-hazırda olarak pulsuz diyesi ya da bize teklif olunubdur. Bu çok güzeldir. Ve bu programın esas üstünlüklerinden biri odur ki, siz burada demek olar ki, özünüzde biznesin kurulması barədə
kimdənsə sorğusuz düz məlumat ala bilmirsiniz, internetdə müxtəlif axtarışlar edirsiniz, nəticə əldə edə bilmirsiniz. Amma burada istədiyiniz biznes qurmaq, YouTube-da kanal mı açmaq, videolarımı çəkmək, ümumiyyətlə necə pul qazanmaq olar, nədən pul qazanmaq olar, sizdə müxtəlif versiyalar təqdim edə biləcək bir uyğulamadır. Mənim çox xoşuma gəldi. Mən də istədim ki, öz izləyicilərim üçün bunu çəkib sizə göstərim. Gördüyünüz kimi ChatGPT. Burada da gördüyü kimi görsənir. Mən buradan bir daha uyğulamanı sizə göstərirəm. Bax, C ChatGPT. Əziz izləyicilər, əziz yoldaşlar, mənim kanalımın izləyiciləri, bu videoya axıra kimi baxın ki, mən də sizin sayənizdə 4000 ictimai baxış saatini keçə bilim. Və buna da inanıram ki, sizlərin sayəsində mən nail olacağım. Ümumiyyətlə, baxaq görək, nədən pul qazanmaq. Görək nə yazır bizə bu. Nədən pul qazanmaq olar? Pul qazanmaq kəlməsi türkçə para qazanma anlamına gəlir. Bu terim genelliklə para qazanmaq üçün yapılan bir fəaliyyət və işdə verir. Yəni nə yazırsınız bu haqda sizə məlumat verir. Çox sizi yormaq istəmirəm. Bunu menudan baxarsınız. Azərbaycan versiyası da var. O da olmasa buradan 3 nöqtəni vurub, buradan tərcümə et vuraraq bunu gördüyünüz kimi ingilis dili versiyasına da çevirə bilərik və aşağıdan buradan girək, dillərdən Azərbaycanı seçək. Bunu gördüyünüz kimi Azərbaycan dilində qoymaq olur. Pul qazanmaq insanların həyatında mühüm rol oynayır. Çünki pul insanlara ehtiyacları ödəməyə, qalmağa, insanlara pul qazanmaq tərəfi olan seçə bilərlər. Məsələn, işləmək, investisiya qoymaq, sahibkarlıq fəaliyyəti, digər məşğul olmaqla pul qazana bilərlər. Bizə hal-hazırda pul qazanmaq haqqında bu proqram nəyi bilirik? İnvestisiya qoymaq haqqında dedi, işləyərək pul qazana bilərik, sahibkarlıqla bağlı fəaliyyətimizdən pul qazana bilərik, bizə söylüyür. Bununla belə pula qənaət etmək, həmişə düzgün üsul seçmək, yəni gözəl bir proqramdır. Mən buna bir dənə sual verəcəm. Tutaq ki, yazaq ki, İşıq forun qırmızı işığında keçmək cəriməsi. Görək nə yazır. Buradan adımın dilini vurursunuz. Bunu sizə adımın dilini tərcümə edəcək yəni. Tərcümə et. İşıq forun qırmızı. Hələ yazır, fikirləşirik yazır ha. İşıq forun qırmızı işığında keçmək yol hərəkəti qaydalarının pozulması hesab edilir və sürücülərin, digər sürücülərin və pedalların təhlükəsizliyə atmasına səbəb ola bilir. Yəni, arkadaşlar, düşlər demişəm, sizi çox yormaq istəmirəm. Bu tətbiqdən sizlər də istifadə edin. Gördüyünüz kimi sizə də tətbiqi mən göstərdim. Burada çətin bir şey yoxdur. Yazmaqda Play Store-dan girib yazırsınız. Proqram budur. Gözləyirsiniz buradan aşağıdan gələcək. Açılmasa bax görürüz. Start chat gəldi. Üstünə vururuq. Bunun Play Store, Google Play-də yəni artıq tətbiqi var. Chat GPT. Çox sağ olun, minnətdaram. Əminəm ki, mən bu videomla sizlərə nəyisə yenilik olaraq təqdim edə bildim. Çox sağ olun, kanalıma da abunə olun.